nə qədər, bax nə qədər də. Xəstəliklə olan bütün həkimlərdən 2002-ci ildən bax. Bax qida olursa bax. Məsələn o baxmırlar, bunlara baxılmır. Bax, torbalanma gedir. Sizlə əlaqədardır bax. Qida olsa, niyə yeyə bilirəm, nə içə bilirəm, otura bilirəm bax. Bax, bütün xəstəlik, mənim xəstəliklə. Bax, bunlara baxılmır. Bunların nəşə baxılmır, mən bilmirəm. Ancaq ürəyinə öz adamlarının yanına göndərir, özləri istədiyi beylanı yazırlar, verirlər. Deyirsən, pensiya sənə layiq özü. Özünüzü bir də təqdim edirəm. Ağa Yevan Gülnara. Şabran rayonu. Şabran rayonu. Xahiş edirəm, mənim işimə gülmür. Səndən başqa gəlmir. Mənə pensiya lazımdır. O da gəlməsin. Bu da görməsin. Sən deyirəm bir şeylə. Siz onu yenə gətirin. Olsa da deyib, doldurub, nədir burada doldurmalı bir şey. Yetərincə doldurub. Bax, özləri ilə də danışdırdım, mən də. Zəng qoydum şəxsi telefonumla Məhbərə xanıma, mikrofona qoydum. Caiz aldım, dedim, Məhbərə xanım, mikrofona qoya bilərəmmi səsinizi eşitsinlər? Mən öz başıma iş görmədim. Yine onda deyin, onda deyin. Səlim Müslüm baxdığında 224 dənə diaqnoz vardı. Komissiyada kesmədi. Bu geldi 50 faiz riski. Ya ona göre bu sorun ne diagnoza? Tezine uygun gelmiyor. Ayağın biri olmayan değil kaçacak kişi. Bilmiyor ya. Bu o bak hekimlerimizin 90% satın olur. Alıp bunu gelsin bak. Bu da konkretini görmüyor. Şöyle halde ben yaparmışam, edemişam. Başı yok, dost merkezinden parlayacak. Dediyse, hastalığı yaparak olsan görüp bir tane kim yazırlar, görüyor. Bakalım bırakın. Bizi gelme değil mi müəllim? Özür istəyirəm. Mənə böyüşürüz. Deyir sizə inanmırlar. Onda bu kompüterlə, onlayn ilə bu sənət qəbulunu ləğv eləsinlər. Şifahi dədə baba xəstəmizi nə tərif tek aparırdı? Yəni başlıca 4-3 bin pul şey verir. İndi nə demək istəyirdi onu da deyin. Onu görəydik. Bir de onu deyin. Ne demək istəyirdi bir de.